Ukrayna qüvvələrinin Lugansk rayonunun Lisiçansk şəhərinə atəşə tutması nəticəsində çörək zavodu dağılıb. Nəticədə 28 nəfər həlak olub, 10 nəfər yaralanıb. Həlak olanların 9-u qadın, 1-i uşaqdır. Dağıntılar altında 40 nəfərə yaxın insanın qaldığı güman edilir. Hadisə yerində xilas etmə işləri aparılır. Hadisə dünən gün orta saatlarında baş verib. Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi Maria Zaxarova hücum zamanı binada onlarla dinc insanın olduğunu qeyd edib və hücumda qərb istehsalı olan silahlardan istifadə edildiğini vurğulayıb.